24 may tarixində Kür çayında batan yeniyetmənin meyiti tapılaraq ailəsinə təhvil verilib. Kür çayının Şirvan şəhəri Bayramlı qəsəbəsi ərazisindən keçən hissəsində batan 13 yaşlı Yusif İskəndərovun meyiti 10 kilometr aralıda Sabirabadın Minbaşı kəndi ərazisindən tapılıb. Qeyd edək ki, axtarışlara Fövqəladə Hallar Nazirinin dalğıc axtarış qrupu cəlb olunmuşdu. Xatırladaq ki, dostları ilə çaya çimmək üçün gedən Yusif İskəndərov həmin tarixdə dərsə getməyib. Qohumları onun hər kəsdən xəbərsiz, gizli formada çimmək üçün çaya getdiyini bildiriblər. Təhsil aldığı 3 saylı tam orta məktəbdə onun xatirəsinə gül çələkləri və fotosu qoyulub.